Salam. Allahdan hər bir evə ruzu bərəkət arzu edirəm. Mən bugün portakallı keks hazırlayıram. Portakallı keks üçün mənə lazımdır. Un, portakal, yumurta, qatıq, pesok, duru yağ, vanil və qabartma tozu. Keksimizi hazırlamaq üçün ilk öncə biz portakalımızın qabığından biraz törkadan keçiririk. Portakalımızın qabığından bir çay qaşığı törkələsək bəsimizdir. Çox törkələyəndə acı dad verir. Bizə bir stəkan portakal suyu lazımdır. Portakal suyumuzu tökürük. Bir stəkan dolusu qatıq tökürük. Bir stəkan pesok. Bir stəkan bütöv tökürük. İkinci stəkanın başı belə yarım olur. Yarım stəkan da duruyor. İndi isə bura 4 yumurta qırırıq. Qarşımıza bir damcıda tuz atırıq. İndi isə bir stəkan un. Qabartma sosunu həmişə una qatmaq lazımdır. Bir paçka vanil. Stəkan unumuzu tökürük. İndi isə üçüncü stəkan unumu əlavə edirəm. Unu həmişə bir dəfəyə tökməyin. Çünki onun markasından olaraq un dəyişir. Elə olur ki, 2 stəkan yarım un da bəs eləyə bilir. Mən bura 3 stəkan un əlavə elədim. Keksimizin qatığı təxminən bu cür olur. Sinimizi yaxşı-yaxşı yağlayır. Biraz un səpirik. Əvvəlcədən qızdırılmış 180 dərəcəli tuxovqada 30-35 dəqiqə pişiririk, amma belə bir çöplə keksimizi yoxlayırıq. Əgər yapışmırsa, demək keksimiz hazırdır.
Keksimiz hazırdır. Nuş olsun.